Futbol üzrə Türkiyə Süper Liqasının nəhənglərindən olan Fenerbahçe klubu zədəli futbolçuları ilə bağlı məlumat yayıb. Klubun mətbuat xidməti Cengiz Ündər və Jadon Osterwolde'nin zədəsi ilə bağlı açıqlama verib. Niderlandlı futbolçunun sol dizində ön çarpaz bağı yırtılıb. Cengiz Ündər'in isə sağ qasıq əzələsinin vətər qovşağında qismən yırtıq aşkarlanıb. Osterwolde gələn həftə əməliyyat üçün Niderlanda yollanacaq. Qeyddəki Fenerbahçe oktyabrın 24-də Manchester United ilə qarşılaşacaq.